Hamıya salamlar əziz dostlar, mən Vikingsonol. Doom 3 oyuna davam edirik. İndi baxaq görək başımıza dəfə nələr gəlir, nələr olur. Başlayırıq. Ah, yaxşı atlandıq ha. Yerimizdən tərpənmirik. Of, apteçka da tapdıq, qəşəng. Ты кто такой? Что ты здесь делаешь? Сейчас все эти твари сбегутся. Уходи немедленно. Возьми эту карточку, она поможет тебе выбраться на поверхность. Türk'ün meselesi, eyvallah. Allah. Çok böyle axmaq yer deyil ki. Bu yaş ki ölmedik. Ama heyif ki oradakini götürə bilmirik de. Vurdum ben sırazı ye. Oh, örümçeyler. Proklatı pavuki zat böyle diye diye vururam da yani. Yaxşı, mən buranı boşu-boşuna açdım, bəyəm. Ya da yox. Ha, bu ses geldiğine göre neyse yekeper gelir demeli. Birce bu sınmasın. Ben ne gidir gülle vurmağıları. Bir yerimiz az kalmıştı pişsin ama neyse ki hiç ne olmadı. Böyle cığal adamım da ben. Kırmağlarına bak da sen canı. Aha, şarikler geldi yine.
Yine mi? Yaxşı vurdum ha. Yüksəkli fobim də mənə bir təsir edir, həqiqətən də. Oyunda belə mənə təsir edir. Anam, baxa bilmirəm. Niyə dıdıdıdıdıdıdı eləyir, hələ də şey eləmir. Nəsə, başqa variant yoxdur deyəsən də. Hop, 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 hop. Hop, hop, getdik, getdik, getdik. Atlanırıq. Hə. So, gəldik. Nə olursa olsun, lap belə varlıqlar belə olsa, ya arxadan vuran, yəni peylə başlayırsınız. Heyf ki, o Alien kinosundaki o silahdan yoxdur da. Aa, ah, elə düzəlsiz uşu. Allah, əl çək də məndən. Зарядка Илья. Болдала. Gözləmirdin.
Bir de kibrit değilse o Rusya da partiyacak da buralar. Çox təsirlidir ya, həqiqətən də. Bir balacı deyən kimi sırası da partlayır. Yaşı indi hara? Ha, şey, tapdım yolu. Bax da. Oy oy oy. Oy seni. Darıyıb darıyıb yox eləyərəm hamını. Lavanın içinə düşsəm vurur su da. Bir tərəfi yanacaq onun. G hərfi ilə başlayır, yəni bildiz də harası. Belə gedir bu. Partlayır. Hə, də götür də onu. Ola götür. Yəqin baqav... Satıb gedir. Bəlkə bunu götürüm. Ya da bunu. Mən nəyə belə gülməliyəm? Başıma daş düşsə... Pis olacaq da. Keçdi ya.
Bunlardan biri başıma değse уже все, да. Yine bu yekeperler. Hala. Yaxşı ki var bu silahım. Oo, bu nedir biz? Altmışdan çox güllə getdi, elə bil. Oy səni. Oy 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 oy, sveşi zat atır bu. Örümçəklərin rəhbərləridir bu. Bunu istifadə eləməyin vaxtıdır da. Əla şeydir ya, həqiqətən də. Türklər demişkən, burada köhnə uyğarlıqların yeridir də bura. Əlimizdə gül kimi bazuka var, hə? Bu qədər şey olduğuna görə, yəni gör nə qədər silah zat var. Həmiş xoşuma gəlmir bu qədər silah olmağı. Deməli nəyəsə baş verəcək burada. Bu qədər silah varsa, deməli boss gəlir. Gizli bir mağaraya girdik. Deyəsən yenə cəhənnəmə düşdük, hə? Deyəsən, hə? Biz faizdə razılıq pozulub, hə?
Başımıza düşmese büyük şeydi de. Geldik en böyle şiddetli yerine. Siz geçin ya buradan. %100 cehennemdeyik de yine. Allah. Yine cehenneme kayıttık da ya. Yekeperler. Zirehi de ki çok mühkem diye. Yekeper ben geldim ala sana. Rehberlerini öldürmeye gelmiş hem de. Arkasına geçeceğim onun, beni vuracağım. Karışmayın ne bu işe. Co? Hellelledik onu. Deməli belə əsas sürətimizin sonuna gəldik. Məndən bu qədər. Sağ olun, salamat qalın, üzü yaxşı baxın. Kanala abunə olun, like atın. Əlavə sürət də gələcək. Üzünüzə də dediyim kimi yaxşı baxın.